İsmaili şəhərində yerləşən mobil telefonların satıldığı mağazadan oğurluq edilib. Rayon polis şöbəsinə müraciət edən, zərər çəkən şəxs obyektdən ümumi dəyəri 4160 manat olan 10 ədəd mobil telefonun və 300 manata yaxın pulun oğurlandığını bildirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, daxil olmuş müraciətlə əlaqədar polis əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd olunan cinayət hadisəsini törətməkdə şübhəli bilinən Bakı şəhər sakini əvvəllər də oğurluğa görə bir neçə dəfə həbs olunan və ümumilikdə 22 il məhkumluq həyatı yaşayan Durar Qasımov saxlanılıb. Saxlanılan şəxsin ətrafında davam etdirilən tədbirlərlə onun İsmaillıda daha iki mağazadan telefon, danışıq kartları, pul, ərzaq məhsulları, eləcə də Qazax və Bakı şəhərində bir neçə obyektdən mobil telefon oğurladığı məlum olub. Durar Qasımov ifadəsində törətdiyi əməlini etiraf edib, cinayət yolu ilə əldə etdiyi mobil telefonları isə Respublikanın müxtəlif şəhər və rayonlarında dəyərindən dəfələrlə ucuz qiymətə satdığını bildirib. Qeyd edək ki, telefonların bir neçəsi ondan aşkar olunaraq maddi sübut kimi götürülüb. Əvvəllər də belə oğurluqla məhkum olmuşam. İndi də yenə gene oğurluqla məhkum olurum. 22 ildən məhkumluğum olub. İmkansızlıq olduğuna görə ki, ev oğurluq eləmişəm. Öz əməllərimdən də peşmanam. Əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177 və 181-ci maddələrlə dəfələrlə məhkum edilmiş Qasımov Durar Mikayloğlu İsmaili şəhərində yerləşən 3 ədəd dükandan müxtəlif markalı mobil telefonlar, siqaretlər, nəqd pul və kontur kartları oğurlamışdır. Bununla bağlı olaraq Qasımov Durar Mikayloğlu şübhəli şəxs kimi tutulmuşdur. Onu da qeyd etmək istəyirik ki, Qasımov Durar Mikayloğlu Qazax şəhəri və Bakı şəhərinin müxtəlif rayonlarından telefon və ərzaq dükanlarından nəqd pul və mobil telefonları oğurlamışdır. Faktla bağlı İsmaili rayon polis şöbəsində cinayət işi başlanılıb. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Cəmilə Nəsirqızı, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.